Növbəti sujetimiz isə su və həyat mənbəyi qədim tarixi abidə kimi mühüm əhəmiyyət daşıyan kəhrizlərlə bağlıdır. Daha dəqiq desək, kəhrizlərin yox olmaq təhlükəsi ilə. Azərbaycanda mövcud olan 2500-dən çox kəhrizin əksəriyyətinin tədqiqə, bərpaya ehtiyacı var. Əməkdaşımız Pərvanə Əliyeva mövzunu Ucqar Dağ rayonu olan Lerikdə araşdırıb. Lerikdə kəhrizlərin çoxu rayonun Zuvand adlanan ərazisindədir. Yerli sakinlərin bildirdiyinə görə burada vaxtı ilə mövcud olan 29 kəhriz həm təsərrüfat işlərində, həm də içməli su kimi onların karına gəlib. Bu kəhrizi ata-babalarımız elə yerdə qazıblar ki, bütün kənd cəmaatı ondan istifadə etsin. Və bunun altında olan 100 hektara yaxın əkin sahələri olub. Kəhrizin suyu iki arx vasitəsilə hətta qonşu Kəlaxan kəndinə qədər gedib çıxa bilib. Vaxtı ikən olub, rahatçılıqla əkmişik, bezəlmişik. Hal-hazırda, bax, heç bir kəhrizdən su gəlmir, quraqlıqdır. Bərpa olunsa, əkiləri, bezələri. Üç əsrdən yaşı çox olan bu kəhriz uzun illərdir ki, istifadəsiz qalıb. Səbəb baxımsızlıq ucbatından bu kəhrizin yararsız hala düşməsidir. Əgər bərpa olunarsa, bu kəndin sakinləri bu kəhrizin imkanlarından həm kənd təsarrufatında, həm də içməli su kimi istifadə edə biləcəklər. Kəhrizlərin quraqlıq ucbatından quruduğunu deyən sakinlərin istəyi bu qədim su mənbələrinin bərpasına köməkli göstərilməsi, su tutarlarının yaradılmasıdır. Buradan çoxsun güclü zəlzələlər olur, amma o kərizə heç bir təsiri olmayıb onun. Əgər bizim kənddən yuxarıda ambarlar yaradılsa, bu kərizin ömrü uzanar. Azərbaycan Milli Elmlər Akademiyasının Torpaqşünaslıq və Aqrokimiya İnstitutunun direktoru Əlövsət Quliyev deyir ki, quraq dağətəyi rayonlarda olan kəhrizlər vaxtı ilə ölkənin 600 milyon kubmetr su ehtiyatını ödüyüb. Ötən əsrin ortalarında kəhrizlər baxımsız qaldığı üçün onların çoxu öz gücünü itirib, bəziləri isə dağılıb. Tədqiqatçı alimin sözlərinə görə kəhriz sistemlərinin qorunmasına və bərpasına böyük diqqət ayrılmalıdır. Bir hissəsi tədqiq olunub Azərbaycanın rayonlarında. Nəzərdə tutmuş ki, yaxın müddətdə Lerikin kəndlərdə, kəhrizdə də həm qədim tarixi abidə kimi, həm etibarlı su mənbəyi kimi istifadə edəyək. Ekosistemlərə heç bir mənfi təsir göstərməyən, quraq zonalarda ən etibarlı qaynaq rolunu oynayan kəhrizləri tədqiqatçının fikrincə bərpa etmək mümkündür. Ehtiyac olarsa bizim kənkanlarımız var, o kəhriz qazanlar deyirlər. Onlardan kömək eləyərik, bunlar bərpa olurlar. Bilirsiniz ki, yaxın müddətdə içməli su neftdən də bahalı olacaq və müharibələr su üstündə gedəcək. Ona görə də biz hər damda suyumuzun bulağımızı qədirin bilməliyik. Meliorasiya və su təsərrüfatı sənədlərində Lerikə aid tək bir informasiyaya rast gəlmədiklərini təəssüflə bildirən Əlövsət Quliyev əlavə etdi ki, gələcəkdə Lerik kəhrizləri ilə bağlı geniş tədqiqat işləri aparmaq qarşıya məqsəd qoyulub. Pərvanə Əliyeva, Elviz Nəsirli, Vüsal Yaqubov, Lerik.